İntihar edən məktəbli qızı xilas etməyə çalışarkən ağır yaralanan 37 yaşlı Zahid Niyazov müalicə aldığı Mərkəzi Gömrük Hospitalından evə buraxılıb. O dünən həkimlərin rəyi ilə evə yazılıb. Vəziyyəti qənaət bəxşdir. Bundan sonraki müalicəsi ambulatora aparılacaq. Qeyd edək ki, mayın 3-də paytaxtın Xətay rayonu Qədir Məmmədov küçəsində 11-ci sinif şagirdi 2005-ci il təvəllüdlü Xumar Babayeva özünü binadan ataraq intihar edib. Hadisə zamanı aşağıda dayanmış 1984-cü il təvəllüdlü Zahid Niyazov onu xilas etməyə çalışıb. Zahid Niyazov ağır durumda hospitala çatdırılıb. Onun üzərində iki böyük əməliyyat aparılıb.